Tovuzda minik maşını qatarla toqquşub, hadisə rayonun Dondar quşlu keçidində qeydə alınıb. Vaz 2101 markalı minik maşını dəmir yol keçidini keçən zaman qatarla toqquşub. Nəticədə 26 yaşlı Vahid İsmayılov və 36 yaşlı Hüseyn Əliyev xəsarət alaraq xəstəxanaya yerləşdiriliblər. Yaralıların vəziyyətinin kafi olduğu bildirilir. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Keçid növbətçisinin sözlərinə görə, qatar gələn zaman minik maşını bağlı keçiddən keçmək istəyib və bu zaman hadisə baş verib. Sərnişin poyezi gələn bu vaxt idi, yol bağlanmışdı, bizdə qabaq kimdə idi, özü avtomatik düşür, kompüter sistemdə özü qalxır. Yol bağlanmışdı, mən də öz qayda qanunun öz yerində dayanmışdım, poyez yola salırdım. Moment gəldi, şlambağın ucundan keçdi, poyezin qabağına, poyez də vurdu, yolun bizinə durdu. Faktla bağlı araşdırma aparılır.